Salamu alaykum. Hardayam? Sultanvet stansiyasından gəlmişəm. Sarı binaların arxasında 159 düz qapının arxından keçir. Aç qapını, min get 20 yanvara. Acarsun yanına gedir. Bax bura bir dənə istəsin, zal kimi düzəldilənə. Otur burda, yeyinc. Yəni orada da dancaqlar var. Belə fikirləşin, dörd otaq da ola bilər, amma belə qalanı üç otaqdır. Burda bir dənə kukunadı. Kukuna məbel evin içərisinə qalacaq hər yerdə olduğu kimi. Qazı, suyu, işığı hamısı var. Bir dənə gəldik burada dənə böyük yataq otağımızdır. Pəncələr qabağı boşdur. Yəni göstərirəm. Həyəti də normaldır, həyəti var. Raşid qaları var, qoyulu. Pəncənə asın. Təmiz ala gəlir. Hə. Gəldik. Bir dənə burada testimizdir. Bunun ölçüsü normaldır. Burdan gəldik bir dənə. Solda. Burada hamam otağınızı da göstərəm sizə baxın, bu hamam salonu zədə təmirlidir. Gəlin baxaq. Bir yanan burda normalal zalımız var. Zalın ölçüləri normaldır. Əsas məsələ evin qiyməti. Evin qiyməti 31 minə görə dəyişdəndə ümmi qiyməti 41 minə. Nağd 40 minə. Gəl, danışaq, razılaşaq, həll edəyək. Çox da çox da tanış ola, amma qarandırdı. Qarandıqda, qarandıqda bilirəm da necə görəcəksiniz, amma ki, təbii yaxınlaşıb da baxa bilərsiniz. Çox çölüdür, qarandıqda tam çəkə bilmirəm. Yəni baxın, həyəti böyükdür, pəncəyləri raşit qolar, hamısı qoyulub. Gözəl daqız düz burdan keçir ha. Bir də indi orta bağbat bir dənə çəkim eləlik. Dan yəni, evə fırlanmaq da olur. Yəni bərdən də xodu var, yəni ordan. Ev kürsülüdür, beş daş kürsülüdür. Prosto indi burada əqqabı dəyişmək üçün yer düzəldilib. Yəni biraz kürsüsü bilinmir so basenin dəsı var birdə hazır düzəldi. Yəni bura qədər həyətidir. Həyəti maşallah genişdarısı 2 sot həyətidir. Qarışıq 2 sotdur. Hə əlaqə saxlayın inşallah yoluna qoyağınız sağ olun.